Axşamınız xeyir. Sentyabr ayının 12-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi dağlıq bölgələrdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Gecə 15-20, gündüz 30-35 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Gədəbəy rayonlarında gün ərzində arabir yağış yağacağı gözlənilir. Termometrlər gecə 10-15, gündüz 19-24 dərəcə istini göstərəcək. Qarabağ və Qərb zonasında günün müəyyən saatlarında yağış yağacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Görənboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayılda günəşli hava hökm sürəcək. Lakin axşam bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Gecə 16-21, gündüz 27-32 dərəcə isti olacaq. Balakən, Zaqat, Alaqax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda gündüz bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Hərarət gecə 15-20 dərəcə isti, gündüz 25-30, dağlarda gecə 7-12 dərəcə isti, gündüz müsbət 18-23 dərəcə arasında dəyişəcək. Mərkəzi Aran rayonlarında günəşli hava şəraiti müşahidə olunacaq. Sinoptiklər gecə 17-22, gündüz 30-35 dərəcə isti olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astrada havanın yağmursuz olacağı bildirilir. Temperatur gecə 18-20 dərəcə isti, gündüz 29-32, dağlarda gecə 15-17 dərəcə isti, gündüz 21-25 dərəcə arasında dəyişəcək. Bakıda Vapşon yarımadasında gecəyə doğru bəzi yerlərdə az yağış yağacağı gözlənilir. Gecə 19-22, gündüz 27-31 dərəcə isti olacaq. Gəncədə günəşli hava hökm sürəcək, lakin axşam bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək, termometrlər gecə 16-21, gündüz 27-32 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda geyimimə görə Gəncə şəhəri Bayraq meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Havadan asılı olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.